Onsuz da infeksion xəstəliklər mənbəyi hesab edilən Nazim MMC Qazax mərkəzi bazarında satıcılar alıcıların bazara girmədiklərini deyirlər. Bazarın arxasındakı maşın yolunda küçə bazarı fəaliyyət göstərir. Kənardan gələn burada şəraiti görən kimi birinci rayon icra hakimiyyətinin işləmədiyini düşünür. Kim necə gəldi alıb satıb? Kütədəki bu bazar kötü xatırladır. Ay oğul, bazar çöldədir, zivinin içindədir. Hamı gedib oradan alır, çər girən yoxdur, piştaların hamısı boşdur. Bilmirəm, o bazar çölə başçı salıb, icra hakimiyyət salıb, bələdiyə salıb bilmirik. Gəlirik, burada rusum veririk, ödəyirik, gedirik. Ne gör, bir adam gəlirmi içəri? Bazarın içində isə satıcılar alıcı qıdrağından şikayətlənir. Satıcılar bildirirlər ki, piştaxtalar boş qalıb, alıcı bazarın çölündən bazarlıq edib gedir. Biz isə hər gün vergimizi veririk, amma heç nə sata bilmirik. Qapımızın məhsulunu gətiririk satmağa, bütün günü burada təməşəçi kimi otururuq. Ona görə ki, Qazax rayonunda qanun qayda elə bilirsən, yoxdur. Bazarı salıblar küçüyə, bələdiyyəçiləri civinə işləyir, serjantların hamısı civinə işləyir, ev yerləri pul döşürür orada, mənim qapımın ağzına qoyursan deyən cəmaat oradadır. Biz də gəlirik burada, oturub gedirik, yalana yerə çək almaqla nə qarəsən? Satıcılar onu da qeyd etdilər ki, polis öz vergisini necə lazımdır elə də yığır. Bələdiyyə yığır, bazarkom yığır. Məsələ ilə bağlı Qazax rayon bələdiyyəsinin sədri Oqtay Hüseynovla görüşdük. O qeyd etdi ki, küçə bazarından yığılan pul sadəcə kommunal xərclərə gedir. Biz oradan qazanc əldə etmirik. Qazax rayon gigiyena və epidemiologiya mərkəzinin müdiri isə gözü görünməz olub. Rayonun bütün epidemiya öz axışını alsa belə heç bir iş görülmür.